Kanal izləyiciləri, bu gün sizi Xırdalanda mərkəzdə 1-ci Minələr məhəlləsində belə bir qanuni üç otaqlı həyət evi ilə tanış edirik. Qonaq otağımızdan başladıq çəkilişə. Mənzilimizin, həyət evimizin kupçası var, 2 maşınlıq həyəti var. Qonaq otağını göstərdik. Keçirik yataq otağına. Belə bir təmirli yataq otağı var. Ümumiyyətlə mənzilimiz tam təmirli. Bu da ikinci yataq otağıdır. Bu da mətbəxi, göstərir mətbəxində. Bu da sanitar qovşağı. Göstərdik. Ha, istipoldur. Göstərik. İndi həyətini də göstərəcəm. Geniş həyət evi var, göstəririk. 2 maşınlıq həyət evidir. Bu da bizim evimizdir. Tam təmirlidir, 3 otaqdan ibarətdir. Yerləşdiyi yerdə Xırdalanda mərkəzdə Aytaz restoranından aşağı. Sizin əmlakınız var satışda. Buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.